amcanın adıyla. İnşallah ki mübarək olar və çox mutluluqlar. Amma bu arada təkcə adam işinə buna işləyir və nə dövlət işləyir və elinə Azərbaycan işləyir. Ay götür Əli Məhəmməd. Şəfahi bir millət olduğumuz üçün səs və təsvir ilə konuşmaq istəmişik. Heidegger demişkən, dil varlığın evidir. Su yamsılama bir kələmədir. Yəni bu lüğət axar suyun təbii səsindən alınıbdır. Ol yarəli əsgər dedi. El ulduzu yanmam. Oğlan deyiləm. El balası. El qızı. Anam qəhrəman, qəhrəman, qəhrəman tiraqdır. Şahlıq günəş kimi bir gün doğar və bir gün də batar. Yəni, hər nə ki görürə mənim olacaq? Bu dünyanın qanunudur, bura heç kimin deyil. Sən buranı qorgacaqsan, böyük görevdir. Birlik güc doğar. Birləşək.